Tanım mesajlar, üçüncü mevzumuz fonksiyonun töreması. Töremen tarifiyle tanış olalım. Evvelce argument tartımı nedir? Onu bilelim. Demeli, argumentin ümumiyyətlə, hər hansı bir dəyişənin əvvəlki qiymət ilə sonrakı qiymət arasındakı fərqə argument artımı deyilir. Və delta x şəklində işarə edilir. Delta x bərabərdir əvvəlki qiymətlə sonrakı qiymətin fərqi. Funksiya artımda, deməli, funksiyanın x nöqtəsindəki qiyməti əvvəlki, x0 nöqtəsindəki qiyməti sonrakı qiymət olarsa, deməli, əvvəlki qiymət ilə sonrakı qiymət funksiya artımı delta fx bərabərdir. Delta fx bərabərdir. Fx çıxılsa fx sıfır şəklində göstərilir. Və funksiya artımının argument artımına olan nisbətinin argument artımı sıfıra yaxınlaşdıqda olan limitinə həmin funksiyanın x0 nöqtəsindəki törəməsi deyilir. Yəni limit delta x sıfıra yaxınlaşdıqda delta fx-in delta x-ə olan nisbəti, yəni nisbətin limitinə fx funksiyasının x0 nöqtəsindəki limiti deyilir və f törəmə x0 şəklində göstərilir. Fx funksiyasının törəməsi, ümumiyyətlə funksiyanın törəməsi y-in törəməsi kimi, f törəmə x kimi və yaxud y-in x-ə nəzərən törəməsi kimi və yaxud deməli, dy bölünsün dx kimi, yəni y-in yəni, y funksiyasının x-ə nəzərin törəməsi kimi göstərilir. Daha çox biz y-in törəməsi və f törəmə x şəklində işarə eləmələrdən istifadə edəcəyik. Əvvəlcə, funksiyanın törəməsinin tapılması qaydasına baxaq. Törəməsi olan funksiyaya diferensiyallanan funksiya deyilir. AB intervalının bütün nöqtələrində törəməsi olan funksiyaya AB intervalında diferensiyallanan funksiya deyilir. Diferensiyallanma qaydası funksiyanın törəməsinin tapılması deməkdir. Əvvəlcə, baxaq, diferensiyallanma qaydaları hansı şəkildə olur? Birinci, iki funksiyanın cəminin törəməsi və yaxud fərqin törəməsi. İki funksiya fx üstəgələk jx-in törəməsi bərabərdir. İki funksiyanın cəminin törəməsi bu funksiyaların ayrı-ayrılıqda törəmələrinin cəminə bərabərdir. F törəmə x üstəgəlsin j törəmə x. İkinci, iki funksiya fərqinin törəməsi fx çıxsın jx-in törəməsi ayrı-ayrılıqda bu funksiyaların törəmələrinin fərqinə bərabərdir. F törəmə x çıxsın j törəmə x şəklində tapılır. Üçüncü, hasilin törəməsi. Fx vurulsun jx-in törəməsi bərabərdir. İki funksiyanın hasilin törəməsi bərabərdir. Birincinin törəməsi vurulsun ikinci. Üstə gəlsin, birinci vurulsun ikincinin törəməsi. F törəmə x vurulsun jx-in özü. Üstə gəlsin, fx-in özü vurulsun. Fx vurulsun, j törəmə x şəklində tapılır. Yəni, iki funksiyanın hasilinin törəməsi bərabərdir. Birincinin törəməsi vurulsun, ikinci. Üstə gəlinsin, birinci vurulsun, ikincinin törəməsi. Dördüncü, iki funksiyanın nisbətinin törəməsi. Fx bölünsün, jx-in törəməsi. Yəni, bir sözlə, kəsrin törəməsi bərabərdir.
Sürətin törəməsi vurulsun məxrəc, F törəmə x vurulsun jx. Çıxılsın, sürət vurulsun məxrəcin törəməsi, bölünsün məxrəcin kvadratı, jx'in kvadratı şəkildə tapılır. 5-ci, S vurulsun fx'in törəməsi. Burada S sabitdirsə, S vurulsun fx'in törəməsini tapanda sabit törəmə işarəsinin xaricinə çıxır. S vurulsun f törəmə x şəkildə tapılır. Və nəhayət 6-cı, qüvvət funksiyalarının törəmələrində f törəmə x n bərabərdir. N düşür qabağa, f üstündə n çıxılsın 1, 2, bir də vurulsun f törəmə x şəkilində tapmaq lazımdır. Bu qaydalar diferensiyallama qaydalarıdır. Təkrar bir daha üstündən keçək. İki funksiyanın cəminin törəməsi bu funksiyaların ayrı-ayrılıqda törəmələrinin cəminə bərabərdir. İki funksiyanın fərqinin törəməsi bu funksiyaların ayrı-ayrılıqda törəmələrinin fərqinə bərabərdir. İki funksiyanın hasilinin törəməsi bərabərdir. Birincinin törəməsi vurulsun ikinci. Üstə gəl, birinci vurulsun ikincinin törəməsi. Kəsrin törəməsi bərabərdir. Sürətin törəməsi vurulsun məxrəc. Çıxılsın, sürət vurulsun məxrəcin törəməsi, bölünsün məxrəcin kvadratı. S vurulsun f törəmə x, yəni S burada sabit bir ədəd isə, S vurulsun f törəmə x bərabərdir. S vurulsun fx'in törəməsi. Fx funksiyasının üstü n şəkilində olarsa, bunun törəməsini tapmaq üçün n düşür qabağa. N-dən 1 çıxıb f-in üstünə yazırıq və bir də fx funksiyasının öz törəməsinə vurmaq lazımdır. İndi isə keçək sayda funksiyaların törəməsinin tapılmasına. Sayda funksiyaların törəmələrinin tapılması. Birinci, sabitin törəməsi sıfıra bərabərdir. Yəni, s bir sabit ədəddirsə, s-nin törəməsi sıfıra bərabərdir. Məsəl üçün, 3-ün törəməsi sıfırdır. Mənfi 5-də 2-nin törəməsi sıfırdır. Yəni, dəyişən yoxsa törəməsi sıfırdır. P-nin törəməsi sıfırdır, çünki P ədəddir. Y-nin törəməsi sıfırdır və s. İkinci, x-in törəməsi 1-ə bərabərdir. Kx şəklində verilmiş funksiyaların törəməsi isə k-ya bərabər. Məsələn, 5x-in törəməsi 5-dir. 3-də 1x-in törəməsi 3-də 1-dir. Mənfi 2x-in törəməsi mənfi 2-dir və s. Üçüncü, kx üstə gəlinsin b funksiyalarının da törəmələri k-ya bərabərdir. Məsələn, 2x-5-in törəməsi 2-yə bərabərdir. 7x üstə gəlinsin 4-ün törəməsi 4-ə bərabərdir. Nəyə görə bu belədir? Kx plus b-nin törəməsi tapanda kx plus b-nin törəməsi bərabərdir. 2 funksiyanın cəminin törəməsi demişdir ki, bu funksiyaların ayrı-ayrı törəmələrin cəminə bərabərdir. Kx-in törəməsi üstə gəlsin b-nin törəməsi. Kx-in törəməsi bildiyimiz kimi k verir, üstə gəlsin b sabit bir ədəddir, törəməsi 0 verir. Yəni kx plus b şəklində olan funksiyaların törəməsi k-ya bərabər olur. 4-cü, x üstündə n-in törəməsi. X üstündə n-in törəməsi bərabərdir. N düşür qabağa, n vurulsun, x-in üstündə n çıxılsın 1 olur. Məsələn, x kvadratının törəməsində, x kvadratının törəməsi 2 düşür qabağa, 2 vurulsun, x-in üstündə 2 çıxılsın 1. Yəni, 2x olur. X kubunun törəməsi, x kubun törəməsi olur. 3 düşür qabağa, x-in üstündə 3 minus 1, yəni 3x-in kvadratı olur. X üstü 7-nin törənməsi, birbaşa yaza bilərik, 7x-in üstündə 6. X üstü 10-un törənməsi, birbaşa yaza bilərik, 10x-in üstündə 9 və s. Qarşısında ədəd olarsa, məsəl üçün, 5x kubunun törənməsi bərabərdir. 3-ü, yəni x-in qüvvətindəki 3-ü, əmsala vururuq, 5-ə vururuq. Olur, 5 vurulsun. Nəyə görə? Çünki biz bayaq demişdik ki, S vurulsun F törəmə X olanda
S-ni çıxardır qarşıya, S vurulsun, F törəmə X şəklində tapırıq. Burada da indi 5 vurulsun X-in kubunda. 5 çıxır qabağa, qalır X kubunun törəməsi. X kubunda törəməsi edir 3X kvadratı. 5 vuraq 3X-in kvadratı bizə verir 15X-in kvadratını və sayır. X üstü N-in törəməsinin N vurulsun X üstü N minus 1 olduğundan biz kök altında x'in törəməsini tapa bilərik. Kök altında x'in törəməsi misallar həll edən zaman tez-tez qarşımıza çıxır. 1 bölünsün 2 kök altında x'ə bərabərdir. Səbəbi də sadədir. Kök altında x'in törəməsi bərabərdir. Əvvəlcə biz x'i kəsr üstü qüvvət şəklində yazırıq. X'in üstündə 2-də 1 törəmə bərabərdir. 2-də 1 keçir qarşıya, 2-də 1 vurulsun, x-in üstündə 2-də 1 çıxılsın 1, bərabərdir. 2-də 1 vurulsun, x-in üstündə 2-də 1-dən 1 çıxanın mənfi 2-də 1. X üstü mənfi 2-də 1-də 1 bölünsün, kök altda x verildi. 1 bölə kökdə x. Və kəsilən vurulma qaydasına görə sürət 1, məxrəs 2 kök altında x-ə bərabər oldu. Deməli, kök altında x-in törəməsi bizə həmişə 1 bölünsün, 2 kök altında x verməlidir. Başqa bir dərəcədən baxaq. Məsələn, kök altı 3-cü dərəcədən x-in törəməsinə baxsaq, bərabərdir. Deməli, kök altı 3-cü dərəcədən x yazırıq. X-in üstündə 3-də 1-in törəməsi bərabərdir. 3-də 1 düşür qabağa, 3-də 1 vurulsun, x-in üstündə 3-də 1 çıxılsın 1 olur. Bu da bərabərdir. 3-də 1 vurulsun, x-in üstündə 3-də 1-dən 1 çıxanda mənfi 3-də 2 edir. Da bərabərdir. 3-də 1 vurulsun. X-in üstündə mənfi üstə 2 1 bölünsün. Kök altda 3-cü dərəcədən x-in kvadratı eləyir. Yəni bu da bərabərdir. 1 bölünsün. 3 kök altda 3-cü dərəcədən x-in kvadratına bərabər olur. Başqa bir nümunə. Məsələn, kök altda 5-ci dərəcədən x-in kubunun törəməsini tapsaq. Bərabərdir. X-in üstündə 5-də 3 yazırıq. Törəməsi bərabərdir. 5-də 3 keçir qabaq. 5-də 3 vurulsun. X-in üstündə 5-də 3 çıxılsın 1 də bərabərdir. 5-də 3 vurulsun. X-in üstündə 5-də 3-dən 1 çıxanda mənfi 5-də 2 də bərabərdir. 5-də 3 vurulsun. X-in üstündə mənfi 5-də 2 1 bölünsün. Kök altda 5-ci dərəcədən X-in kvadratıdır. Və bu da bizə verir. 3 bölək 5 kök altda 5-ci dərəcədən x-in kvadratı. Və s. Yəni, biz x üstü n şəklində gətirə bildiyimiz bütün funksiyaların törəməsində x üstü n-in törəməsindən istifadə edirik. Yəni, n vurulsun, x-in üstündə n çıxılsın bir düsturundan istifadə etmək lazımdır. Növbəti, trigonometrik funksiyaların törəməsi. Sinus x-in törəməsi. Bizə deməli, cosinus x verir. Sinus kx-in törəməsi k keçir qarşıya, k vurulsun, sinus, daha doğrusu, cosinus kx verir. Cosinus kx. Məsəl üçün, sinus 3x-in törəməsində 3 keçir qabağa, 3 vuraq, cosinus 3x olur. Sinus 2-də 1 x-in törəməsində 2-də 1 keçir qarşı 2-də 1 cosinus 2-də 1 x və s. şəklində olur. Növbəti, cosinus x-in törəməsi. Cosinus x-in törəməsi bizə mənfi sinus x verir. Cosinus kx-in törəməsi isə k keçir qabı olur. Mənfi k vuraq sinus kx-dir. Məsələn, cosinus 5x-in törəməsində mənfi 5 keçir qabağa vurulsun sinus 5x-ə. Cosinus 3-də 2x-in törəməsində mənfi 3-də 2 keçir qarşıya vurulsun sinus 3-də 2x və s. Deməli, sinus x-in törəməsi cosinus x-dir, sinus kx-in törəməsi isə k vurulsun cosinus kx-dir. Cosinus x-in törəməsi mənfi sinus x verir. Cosinus kx-in törəməsi isə mənfi k vurulsun sinus
Kx verir. Tanjes x'in törəməsi. Tanjes x'in törəməsi isə bizə verir. Deməli, 1 bölünsün. Cosinus kvadratı x. Cosinus kvadratı x. Tanjes kx'in törəməsi isə k keçir qarşı, k vurulsun, 1 bölünsün, kosinus kvadratı kx, yəni k'nı da sürətə vursaq, olur k bölək, kosinus kvadratı kx. Məsələn, tangens 4x'in törəməsi bizə nə verməlidir? Deməli, 4 bölünsün, kosinus kvadratı 4x və s. Kotangens x'in törəməsi isə, kotangens x'in törəməsi, bizə verir mənfi 1 bölünsün sinus kvadratı x'i. Mənfi 1 bölünsün sinus kvadratı x verir. Kotangens kx'in törəməsi, kotangens kx'in törəməsi mənfi k bölünsün sinus kvadratı kx verir. Məsələn, kotangens 2x'in törəməsi bizə verməlidir mənfi 2 bölünsün sinus kvadratı 2x. Kotangens 3x'in törəməsi vermədi mənfi 3 bölünsün sinus kvadratı 3x və s. İndi isə tangens x törəməsinin 1 bölünsün kosinus kvadratı x olmasını ispat eləməyə çalışaq. Deməli, tangens x'in törəməsi dedikdə biz tangens x'in yerinə sinus x bölək kosinus x yaza bilirik. Törəməsi bərabərdir. Sinus x bölə kosinus x kəsrin törəməsi ilə diferensiyalama qaydasında u bölünsün v-nin törəməsi kimi baxsaq. U böl v ilə də göstərilir. Biz fx bölə jx ilə göstərdiyimiz üçün yazaq fx bölə jx-in törəməsi. Fx bölə jx-in törəməsi. Qayda necə idi? Sürətin törəməsi vurulsun məxrəc. Üstə gəlsin, sürətin özü vurulsun, məxrəcin törəməsi, bölünsün məxrəcin kvadratı idi. İndi həmin qayda əsasən yazırıq. Sürətin törəməsi vurulsun məxrəc, yəni sinus x-in törəməsi vurulsun məxrəc cosinus x. Çıxılsın, sürət vurulsun, sinus x vuraq, məxrəcin törəməsi, cosinus x-in törəməsi, bölünsün məxrəcin kvadratı, cosinus x-in kvadratı olur. Bu da bərabərdir. Sürət sinus x-in törəməsi edir cosinus x. Cosinus x-i cosinus x-ə vuranda olur cosinus kvadratı x. Sonra çıxılsın sinus x vuraq. Cosinus x-in törəməsi isə bizə mənfi sinus x verir. Mənfi sinus x-də mənfi sinus x-ə vuranda müsbət sinus kvadratı x edir. Bölünsün cosinus x-in kvadratı. Sürət əsas trigonometrik eyniyə görə verir 1, məxrəc isə verir bizə deməli cosinus kvadratı x və nəticədə tangens x-in törəməsinin 1 bölünsün kosinus kvadratı x olduğu alındı. İndi isə kotangens x-in törəməsinin mənfi 1 bölü sinus kvadratı x olduğuna baxaq. Kotangens x-in törəməsi bərabərdir. Kotangens x-in yerinə yazırıq kosinus x bölək sinus x. Və törəmə. Bərabərdir. Bayaqçı qaydada. Kəsrin törəməsi kimi. Sürətin törəməsi vurulsun məxrəz. Yəni, cosinus x-in törəməsi vurulsun məxrəz sinus x. Çıxılsın. Sürət vurulsun məxrəzin törəməsi. Bölünsün məxrəzin kvadratı. Sinus x-in kvadratı. Bərabərdir. Sürət bizə verir. Cosinus x-in törəməsi mənfi sinus x verir. Mənfi sinus x-i sinus x-ə vuranda mənfi sinus kvadratı x. Sinus çıxılsın. Sinus x-in törəməsi isə cosinus x verir. Cosinus x-i cosinus x-ə vuranda cosinus kvadratı x. Bölünsün məxrəc sinus kvadratı x. Sürətdə mənfi 1-i mötərizə xaricinə çıxarsaq, yəni mənfini mötərizə xaricinə çıxarsaq, kəsrin qabağına versin. Mənfi sinus kvadratı x üstə gələk. Cosinus kvadratı x edir. Bölünsün sinus kvadratı x. O da bərabərdir. Mənfi sürət verir. 1 məxrəc isə sinus kvadratı x. Və göstərdik ki,
Kotanyas x'in törəməsi mənfi 1 bölünsün sinüs kvadratı x verir. Növbəti qaydamız logaritmik funksiyaların törəməsi. Üst və logaritmik funksiyaların törəməsi. Logaritma a əsasdan x'in törəməsi bizə verir 1 bölünsün x vurulsun elin a. Məsələn, logaritma 2 əsasdan x'in törəməsi bizə verməlidir. 1 bölək x vuraq elin 2. Logaritma 5 əsasdan x'in törəməsi bizə verməlidir. 1 bölünsün, x vurulsun elin 5 və s. Elin x'in törəməsi isə, həmişə 1 bölünsün x verir. Bunda səbəbi sadədir. Çünki elin x dedikdə biz nə başa düşürük? Logaritma y əsasdan x'dir. Logaritma y əsasdan x'in törəməsi bərabərdir. 1 bölək x vuraq elin y olur. Və elin y'də logaritma y əsasdan y 1 verdiyinə görə cavab olur eləcə 1 bölək x. Deməli, elin x'in törəməsi 1 bölünsün x'dir. Ancaq logaritma a əsasdan x'in törəməsi isə 1 bölünsün x vurulsun elin a verir. Növbəti. A üstü x'in törəməsi, bərabərdir. A üstü x vurulsun elin a şəklində olur. Məsəl üçün, 2 üstündə x'in törəməsi bərabərdir. 2 üstündə x'in özü vurulsun elin 2. Və yaxud 5 üstündə x'in törəməsi bərabərdir. 5 üstündə x vurulsun elin 5'in özü. Y üstü x'in törəməsi isə y üstü x'in özünə bərabər olur. Nəyə görə? Çünki biz y üstü x'in törəməsini tapan zaman y üstü x vuraq elin y yazsaq, a üstü x'in törəməsində olduğu kimi və elin y-də logaritma y əsasında y 1 verir deyə cavab elə y üstündə x-ə bərabərdir. Deməli, a üstü x'in törəməsi bərabərdir. A üstü x vurulsun elin a olur. Y üstü x'in törəməsi isə y üstü x'in özünə bərabər olur. Növbəti tərs triqonometrik funksiyaların törəmələri. Arq sinus x'in törəməsi bərabərdir. 1 bölək kök altında 1 minus x'in kvadratına bərabərdir. Arq kosinus x'in törəməsi bərabərdir. Mənfi 1 bölək kök altında 1 minus x kvadratıdır. Arq tangens x'in törəməsi 1 bölək 1 plus x kvadratına bərabərdir. Arq kotangens x'in törəməsi isə mənfi 1 bölünsün 1 üstə gəlinsin x kvadratına bərabər olur. Yazdığımız qaydalar sayda funksiyaların törəmələrinin qaydaları idi. Yığcam şəkildə hamısını bir yerdə bir dəfəlik yazaq və daha sonra keçək mürəkkəb funksiyanın törəməsinin tapılmasına. Birinci, sabitin törəməsi sıfırdır. X'in törəməsi, birdir. Kx'in törəməsi k'dır. Kx plus b'nin törəməsi k'dır. X üstündə n'in törəməsi n vurulsun, x üstündə n çıxılsın 1'dir. Daha çox istifadə elədiyimiz kök altı x'in törəməsi 1 bölünsün 2 kök altında x'dir. Triqonometrik funksiyalardan sinus x'in törəməsi cosinus x verdi. Sinus kx'in törəməsi k vuraq cosinus kx verdi. Hətta sinus kx plus b'nin də törəməsi yenə k vurulsun, sinus kx plus b verir. Kx plus b verir. Cosinus x'in törəməsi mənfi sinus x verir. Cosinus kx'in törəməsi mənfi k vurulsun, deməli, sinus kx verir. Eyni qaydada cosinus kx plus b'nin törəməsi də k vurulsun, sinus
Mənfi kavrulsun. Mənfi kavrulsun sinus kx plus b olur. Tangens x'in törənməsi 1 bölək kosinus kvadrat x idi. Tangens kx'in törənməsi isə k bölək kosinus kvadratı kx idi. Kotangens x'in törənməsi mənfi 1 bölək sinus kvadrat x idi. Kotangens kvadratı kx'in törənməsi isə mənfi k bölək sinus kvadratı kx'e bərabər olurdu. Logaritmik funksiyalardan. Logaritma a əsasdan x'in törənməsi 1 bölək x vurax ln aydı. Ln x'in törənməsi 1 bölünsün x'e bərabərdir. Üslü funksiyalarda a üstü x'in törənməsi a üstü x vurulsun ln aydı. Və y üstü x'in törənməsi isə y üstü x'e bərabər idi. Və nəhayət, ters trigonometri funksiyaların törənməsi. Arc sinus x'in törənməsi 1 bölünsün kök altında 1 x kvadratı idi. Arc kosinus x'in törənməsi mənfi 1 bölək kök altında 1 minus x kvadratı idi. Arc tangens x'in törənməsi 1 bölək 1 plus x'in kvadratı idi. Arc kotangens x'in törənməsi isə mənfi 1 bölünsün 1 üstə gəlsin x'in kvadratına bərabər olurdu. Və əvvəlcə də qeyd eləmişdik diferensiyalama qaydalarında. Ümumiyyətlə, f x üstündə n-in törəməsində x üstü n-in törəməsi şəklində tapılır. Yəni, n düşür qabağa, f üstündə n minus 1 kiz, bir də vurusun sadəcə fx funksiyasının öz törəməsi şəklində tapmaq lazımdır. Növbət qayda mürəkkəb funksiyanın törəməsinin tapılmasıdır. Mürəkkəb funksiyaların törəməsi. Mürəkkəb funksiyaların törəməsi, məsələn, f mürəkkəb funksiya fgx şəklində olan funksiyaların törəməsini tapan zaman deməli, funksiyanın öz törəməsini, daxilin törəməsinə vurmaq lazım. Burada əsas funksiya f-dir. F-in törəməsi vurulsun j-nin törəməsi şəklində. Məsələn, sadələrindən başlayalım. Tutaq ki, biz tapmaq istəyirik sinus 2x-in törəməsini. Bərabər. Burada əsas funksiya sinusdur. Sinusun törəməsi nə olur? Kosinus. Yazırım kosinus 2, 2 vurulsun. Daxili nədir? 2x. 2x-in törəməsi. Yəni, mürəkkəb funksiyanın törəməsini tapanda funksiyanın öz törəməsini, daxilinin törəməsinə vurmaq lazımdır. İndi bizə verib sinus 2x-in törəməsi. Sinusun törəməsi kosinusdur. Vurulsun, bir də daxilində bir funksiya var. 2x var. 2x-in törəməsi. 2x-in də törəməsi bizə verir 2. O 2-ni də qarşıda yazsaq, olur 2 vuraq kosinus 2x. Və yaxud sinus, tutaq ki, 4x üstə gəlsin 6-nın törəməsi bərabərdir. Sinusun törəməsi kosinus idi. Ona görə yazırıq kosinus 4x plus 6. Bir də vurulsun, daxilin törəməsi, 4x plus 6-nın törəməsi. 4x plus 6-nın da törəməsi 4 eləyir. Çünki kx plus b-lərin törəməsi k eləyirdi. 4 vurulsun, o 4 də keçir qabaq olur. 4 vurulsun, kosinus 4x üstə gəlinsin 6 şəkildə olur. Başqa bir funksiyaya baxaq. Məsəl üçün, tutaq ki, bizə veribdi. 3x üstə gəlinsin 4-ün üstündə 7-nin törəməsi bərabərdir. Bunu x üstə n-in törəməsi şəkildə tapsaq, əvvəlcə 7-nin özünü keçirdirik qabağa. 7 vurulsun, 3x üstə gəlinsin 4-ün üstündə, 7 minus 1, bir də vurulsun, mötərizənin için törəməsi, 3x plus 4-ün törəməsi. 4-ün törəməsi, bərabərdir. Olur, 7x, 7 vurulsun, 3x üstə gəlinsin 4-ün üstündə 6, vuraq, 3x plus 4-ün də törəməsi 3 verir, vuraq 3. Bu 7-ni də 3-ə vursaq, gəlir 21, vurulsun,
3x üstə gəlsin 4'ün üstündə 6. Növbəti bir funksiyaya baxaq. Törəməsinin tapılmasına baxaq. Məsələn, tutar ki, bizə belə bir funksiya veribdir. Fx bərabərdir. Y üstündə x kvadratı çıxılsın 1. Funksiyasının törəməsini tapın. Y üstündə x'in kvadratı çıxılsın 1'in törəməsini necə tapırıq? Y üstü x'in törəməsi sadə elə özünə bərabər. Y üstü x'i idi. Ancaq burada biraz fərqlidir. X'in əvəzinə x kvadratı çıxılsın 1'dir. Onda y üstü x'in törəməsi y üstü x verdiyinə görə y üstü x kvadratı minus 1'in törəməsi bizə nə verəcək? Y üstündə x kvadratı minus 1'in özü vurulsun bir də üstünün törəməsi. X kvadratı çıxılsın 1'in törəməsi bərabərdir. Y üstündə x'in kvadratı çıxılsın 1 vuraq. X kvadratı çıxılsın 1'in törəməsi nə verir? X kvadratın törəməsi bizə verir 2x çıxılsın 1'in də törəməsi 0. Yəni 2x verdi. O da olur 2x vurulsun y üstündə x'in kvadratı minus 1 şəkilində alın. Növbəti bir misala baxaq. Məsələn, sinus x kvadratının törəməsi bərabərdir. Sinus x kvadratının törəməsi nədir? Sinusun törəməsi kosinusdur. Yazıram, kosinus x'in kvadratı bir də vurulsun bu daxilin törəməsi. X kvadratının öz törəməsi bərabərdir. X kvadratının törəməsi. Bu da olur. Deməli, kosinus x'in kvadratı vurulsun. X kvadratının törəməsi 2x verir. 2x. Bu 2x də qabağa keçsək olur. 2x vurulsun kosinus x'in kvadratı. Ancaq belə olsa, sinus kvadratı x'in törəməsi. Burada kvadrat sinus aiddir. Ümumiyə aiddir bu qüvvət. Onda biz bunu f üstü n x'in törəməsi şəkildə tapmalıyıq. N düşür qabağa. F'in üstündə, fx'in üstündə n-dən 1 çıxılır. Bir də vurulsun, mütləq daxilin törəməsi olmalıdır. Fx'in törəməsi. İndi bunu həmin qaydada tapırıq. Deməli, əvvəlcə 2 düşür qabağa. Olur 2 sinusun üstündə 2 çıxılsın 1, 2 vurulsun sinusun törəməsi. Sinus x'in törəməsi. Bu da bərabərdir. Edir 2 sinus x, 2 sinus x vuraq sinus x'in də törəməsi kosinus x'dir. Və deməli bu nəticədə 2 sinus x kosinus x bizə verir sinus 2 x'i. Deməli sinus kvadratı x'in törəməsi bizə sinus 2 x'i verir. Yəni, şərt deyək ki, həmişə bu bizə hər hansısa bir düsturu versin. Olsun, məsəl üçün, sinus kubu x'in törəməsi bərabərdir. Əvvəlcə, 3 düşməlidir qabaq. 3 vurulsun, sinusun üstündə, sinus x'in üstündə 3 minus 1 vurulsun, bir də sinus x'in törəməsi. Sinus x'in törəməsi bərabərdir. 3 vurulsun, sinus kvadratı x vurulsun, sinus x'in törəməsi bizə verir, kosinus x olur. Başqa bir funksiyaya baxaq. Deməli, L-in 5x üstə gəlsin 2-nin törəməsini tapaq. Bərabərdir. Əvvəlcə yadımıza salaq. L-in x-in törəməsi nə verir bizə? 1 bölü x verir. Amma x-in yerində başqa bir şey olsa, L-in tutaq ki, fx olsa, bunun törəməsi bizə verir əvvəlcə 1 bölək fx-in özü, bir də vurulsun bu fx-in törəməsi, f törəmə x. Çünki mürəkkəb funksiyada artıq sadə deyil. İndi elin 5x plus 2-nin törəməsi bizə verməlidir. 1 bölünsün, 5x üstə gəlinsin 2, bir də vurulsun 5x plus 2-nin törəməsi. Bərabərdir. 1 bölək 5x plus 2 vurulsun. 5x plus 2-nin də törəməsi bizə verir 5. Çünki 5x-in törəməsi 5, üstə gələk 2-nin də törəməsi 0-dır. 5-i də sürətə vursaq nə olur? 5 bölünsün, 5x üstə gəlinsin 2 şəkilində oldu. Başqa bir nümunəyə baxaq. Məsəl üçün, belə bir funksiya versə, kök altında x'in kvadratı minus 5x üstə gəlsin 4'ün törəməsini tapaq bərabərdir. Eləcə kök altında x'in törəməsi
Demişti ki beraber olur. 1 bölü 2 kök altında x'e. Ama artık burada x yok. İfade olsa yani kök altı fx'in töremesi olsa ne inmeliyiz? Kök altı fx'in töremesi olur. 1 bölü 2 kök altı fx. Bir de vurulsun f töreme x. Yani bu fx'in töremesi. Kökün altının töremesi. Yani hem özünün töremesini bir de dahilin töremesine vurmak lazım. Şimdi kök altı x kvadratına 5x de gelsin 4'ün töremesi olur. 1 bölünsün. 2 kök altında x kvadratı çıkart 5x plus 4 vurulsun. Kökün altının töremesi x kvadratı çıksın 5x plus 4'ün töremesi beraberdi. 1 bölü 2 kök altında x kvadratı çıkart 5x de gelsin 4 vurulsun. X kvadratı çıkart 5x plus 4'ün töremesine x kvadratın töremesidir 2x çıksın 5x'in töremesidir 5. Üste gelen 4 sabitti. Töremesi de 0. 2x kısım 5 de sürete yazsak olur. 2x çıkart 5 bölü 2 kök altında x'in kvadratı çıksın 5x üste gelsin 4 alınır. Ümumiyyətlə, funksiyanın törəməsini tapanda fərqli nəsə görsək, mütləq onu mürəkkəb funksiyanın törəməsini tapanda. X-in törəməsini necə tapırdı? Sinus X-in törəməsi bərabər idi, kosinus X-in. Ancaq sinus 1 bölü X-in törəməsi bizə nə verir? Artıq mürəkkəb funksiyadır. Olur, kosinus 1 bölü X, bir də vurulsun, 1 bölünsün X-in törəməsi bərabərdir. Gəlin 1 bölü x'in törəməsini tapaq. 1 bölü x'in törəməsi bərabərdir. 1 bölü x yazıram x'in üstündə mənfi 1 törəməsi. Bu da x üstü n'in törəməsi ilə tapılır. Necə idi? X üstü n'in törəməsi bərabər idi. N düşürdü qaba, x'in üstündə n çıxsın 1. Burada mənfi 1 düşür qaba olur. Mənfi 1 vurulsun, x'in üstündə mənfi 1 minus 1. Yəni, mənfi 1 vurulsun, x'in üstündə mənfi 2. Bu da mənfi 1 vuraq, 1 bölü x'in kvadratı. Yəni, mənfi 1 bölünsün x'in kvadratı. Bir sözlə, 1 bölü x'in törəməsi bizə nə verir? Mənfi 1 bölü x kvadratı. Bu ifadənin törəməsi bizə verir. Mənfi 1 bölü x kvadratı. Bunu qarşıda yazırıq. Vurulsun. Kosinus 1 bölünsün x oldu. Eyni qaydanı kosinus üstündə yaza bilərik. Kosinus 1 bölü x'in törəməsi. Kosinus 1 bölünsün x'in törəməsi. Bərabərdir. Kosinusun öz törəməsi nədir? Mənfi sinusdur. Yazırım. Cosinus x'in törəməsi bizə verirdi. Mənfi sinus x'i. Cosinus 1 bölü x'in törəməsi də bizə verəcək. Mənfi deməli sinus 1 bölü x. Bir də vurulsun. 1 bölünsün x'in törəməsi. 1 bölü x'in də törəməsi bayaq yaptı ki, mənfi 1 bölü x kvadratı verir. Mənfin də mənfiyə vuranda müsbət 1 bölü x'in kvadratı vurulsun. Sinus 1 bölünsün x alınır. Ümumiyyətlə, biz sadə funksiyaların törəməsini də mürəkkəb funksiya şəklində tapa bilərik. Əslində, həmişə mürəkkəb funksiyanın törəməsi şəklində yanaşsaq daha rahat. Məsələn, götürsək, elə sinus x-in öz törəməsi. Sinus x-in törəməsi nə verir? Cosinus x, bir də vurulsun, yaza bilərik, bu x-in törəməsi. X-in törəməsi də 1 verdiyinə görə, yəni 1 vuraq cosinus x, elə bizə verəcək həmişə cosinus x-i verir. Funksiyanın törəməsinin funksiyanın artmasına və ya azalmasına tətbiq et. Funksiyanın törəməsinin sıfırdan böyük olduğu aralıq funksiyanın artma aralığıdır. Törəmənin sıfırdan kiçik olduğu aralıq isə funksiyanın azalma aralığıdır. Yəni, fx-in, yəni hər hansı bir funksiyanın artma aralığı dedikdə, törəməsini böyük bərabər 0 götürmək lazımdır. Fx-in azalma aralığı dedikdə törəməsini
Kiçik bərabərdir 0 götürmək lazımdır. Məsələn, tutaq ki, bizə verir fx bərabərdir 3x'in kvadratı çıxsın 12x. Üstə gəlsin 7'nin artma aralığını tapın. Artma aralığını tapın. Bunun artma aralığını tapmasının törəməsini böyük bərabərdir 0 götürmək lazım. Yəni 3x kvadratı çıxsın 12x üstə gəlsin 7'nin törəməsi böyük bərabərdir 0. 3x kvadratın törəməsi bu 2 düşür qabağı olur. 6, 2, çıxaq. 12x'in törəməsi 12, 7'nin törəməsi 0. Üstə gələk 0, böyük bərabərdir 0'dan. 12 sağa keçəm, 6x böyük bərabərdir 12'dən, x de böyük bərabərdir 2'dən. Deməli, 2 müsbət sonsuzluqdur. Yəni, bu funksiyanın artma aralığı 2 müsbət sonsuzluqdur. Başqa bir funksiyaya baxaq. Fx bərabərdir. Deməli, 3, belə yazar. X'in kubu. Çıxılsın 27x. Üstə gəlsin 8. Azalma aralığını tapın. Azalma aralığını istəyirsə törəməsinin kiçik bərabər 0 götürməliyik. X'in kubu çıxılsın 27x. Üstə gəlsin 8'in törəməsi kiçik bərabər 0. X kubunun törəməsi edir 3x kvadratı. Çıxılsın 27x'in törəməsi 27. Üstə gələ 8'in törəməsi 0. Kiçik bərabərdir 0'dan. Hər tərəfin 3'ə bölsəm olur x'in kvadratı çıxılsın 9 kiçik bərabər 0'dan. Vuruqları ayırsaq x çıxaq 3 vuraq. X üstə gəlinsin 3 kiçik bərabərdir 0'a. Köklərini qeyd eləsək mənfi 3 ilə müsbət 3'dür. Ədəd oxunu qeyd eləsək 3'dən böyük ədəd görsək 4 götürsəm müsbət. Deməli olur, müsbət, mənfi, müsbət. Bizə lazım 0'dan kiçik bərabər. Yəni, mənfi 3'dən müsbət 3'ə qədər oldu. Növbət qayda. Funksiyanın böhran nöqtələrinin tapılması. Deməli, böhran nöqtəsi nədir? Törəmənin 0'a bərabər olduğu nöqtələrə və yaxud törəmənin olmadığı nöqtələrə funksiyanın böhran nöqtəsi deyilir. Bir sözlə, bizdən funksiyanın böhran nöqtəsini tapın deyərsə, törəməni sıfıra bərabər eləməliyik. Yəni, f törəmə x bərabərdir 0, bu tənlik fx-in böhran nöqtələrinin tapılmasıdır. Böhran nöqtələrinin tapılmasıdır. Məsələn, tutaq ki, belə bir misaldır. 3x'in kvadratı üstə gəlinsin 8x plus 12. Böhran nöqtəsini tap. Böhran nöqtəsini tapmaq üçün törəməsini 0'a bərabər edir. 3x'in kvadratı üstə gəlinsin 8x üstə gəlinsin 12. Törəmə bərabərdir 0'a. 3x kvadratının törəməsi buradan 2 düşür qabağa. 3'ü 2'ye vuran deyilir 6x. Üstə gələk 8x'in törəməsi 8. 12'in törəməsi 0 bərabərdir 0'a. 6x bərabərdir, burada mənfi 8'ə. X də bərabərdir, mənfi 8 bölək 6 edir, mənfi 3'də 4. Yəni, mənfi 1 tam 3'də 1 oldu funksiyanın böhran nöqtəsi. Başqa birinə baxaq. Deməli, 2 sinus x çıxılsın, üstə gəlsin x bərabərdir 0. Bərabər 0 yox. Böhran nöqtəsini tapın. Böhran nöqtəsini tapın deyəsə, törəməsini 0'a bərabər edirik. 2 sinus x üstə gəlsin x'in törəməsi bərabərdir 0'a. Bu da ayrı aləfdə tapırıq. 2 sinus x'in törəməsi üstə gəlsin x'in törəməsi bərabərdir 0'a. 2 sin x'in törəməsi bizə verir. 2 sabiti çıxır qaba. 2 vuraq sin x'in törəməsi cosin x. Üstə gəlsin x'in törəməsi 1 bərabərdir 0'a. Buradan da 2 cosin x bərabər olur mənfi 1'ə. Cosin x də bərabər olur nəyə? Mənfi 2'də 1'ə. Buradan da x bərabərdir. Müsbət mənfi. Art cosinus mənfi 2'də 1. Üstə gələk 2 pi k'ya. Buradan x bərabərdir, müsbət mənfi. Arkosinus mənfi olanda pi'dən çıxırdıq. Olur pi çıxılsın, arkosinus müsbət 2'də 1, üstə gəlsin 2 pi k'ya.
Oradan x bərabərdir. Müsbət, mənfi. Arkosinus 2-də 1-i alır pi bölü 3-də. Pi-dən pi bölü 3 çıxanda edir 2 pi bölü 3. 2 pi bölünsün 3. Üstə gəlinsin. 2 pi k olur. Deməli, verilmiş funksiyanın böhran nöqtələri müsbət, mənfi 2 pi bölü 3 üstə gəlsin. 2 pi k-ya bərabər oldu.